Bugün xalq artisti, prezident təqaüdçüsü Teymur Mustafayev dəfn olunub. Oxu azın məlumatına görə xalq artisti dəfn olunan zaman kütləvi toplaşma qeydə alınıb. Bu barədə görüntülər yayılıb. Dəfində sosial məsafə qorunmayıb və COVID-19'dan ölənlərin torpağa tapşırılması prosedürü pozulub. O Cəlləbad rayonunun Alar kənd qəbrəstanlığında həyat yoldaşı və oğlunun məzarı yanında torpağa tapşırılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun baş inspektoru Məhəmməd Rızayev saytımıza açıqlamasında bildirib ki, dəfnin izdihamlı keçirilməsi üçün polis tərəfindən tədbirlər görülüb. Dəfnin izdihamlı keçirilməməsi üçün polis tərəfindən tədbirlər görülüb. Orada 15-20 nəfərə yaxın şəxs iştirak edib. Onlar xalq artistinin cənazəsinin məzara qoyulan zaman orada olublar.